Dünyada eşi bərabəri olmayan tək millət, amma iki ayrı dövlətin qardaşlığıdır bu. Bizim ölkələrimizi, bizim xalqlarımızı birləşdirən, çırpınırdın Qara Dəniz kimi qardaşlığı pəkişdirən bir dəlil sübutumuz var bizim. Türkiyə-Azərbaycan qardaşlığı üzərinə ilk akla gələn Bəxtiyar Vahabzadənin şeiridir. Hər dəfasında Türkiyə Cümhuriyyəti Cümhurbaşqanımız Rəcəb Tayyib Ərdoğan hər Azərbaycana gəlişində onu əzbərə söyləyir və bizim dilimizdə də əzbər olan, hər iki ölkənin vətəndaşlarının dilində əzbər olan şeirdir. Qardaşlıq üzərinə yazılan ən gözəl şeirlərdən biridir. Allah qəni-qəni rəhmət eləsin Bəxtiyar Vahabzadəyə və Cavanşir Quliyevin bəstəsi ilə bir vəhdət daşıyan, dillərdə əzbər olan bir şarkı oldu. Bir ananın iki oğlu, bir ağacın iki qolu, o da ulu, bu da ulu, Azərbaycan-Türkiyə. Ayrıca Azərbaycan-Türkiyə qardaşlığından danışdığımızda əlbəttə ki, dili, dini, adəti, ənənəsi, kökü, soy kökü bir yerdən gələn, bir millət olan, amma ayrıca da dərin tarixi bağları olan bir qardaşlığı var Azərbaycanla Türkiyənin ki, çox-çox uzun illər bundan öncəsinə bağlıdır. 1918-də olan Qafqaz İslam Ordusuna Azərbaycana gəlişi, Azərbaycan türklərini erməni daşnaqlarından, Rus bolşeviklərindən, İngilis qüvvələrindən qurtarması və yaxud da Çanaqqale Savaşında Azərbaycan türklərinin gəlib öz qardaşlarının yanında omuz-omuza döyüşməsi. Yəni bununla yanaşı biz bir çox tarixi dəlilləri, sübutları və yaxud Nəriman Nərimanovun Atatürkə yazdığı məktubda biliyorsunuz ki, o dövrlərdə bir yardımlaşma oluyor və Nəriman Nərimanov Atatürkə məktubunda, müraciətində deyir ki, qardaş qardaşa borc verməz. Yəni bununla yanaşı biz bir sıra çox yaxşı mənada çox dəlil sübut deyə bilərik qardaşlığımız üzərinə və nəhayətində dünyada eşi bərabəri olmayan tək millət, amma iki ayrı dövlətin qardaşlığıdır bu. Və Əhməd Cavad kimi nəhəng bir türk dünyası şairinin hər iki ölkəmiz üçün, bütün türk dünyası üçün yazdığı və bizim ölkələrimizi, bizim xalqlarımızı birləşdirən, çırpınırdın Qara Dəniz kimi, belə deyim ki, qardaşlığı pəkişdirən bir dəlil sübutumuz var bizim. Mən yıllar bundan çox yıllar öncə çırpınırdın Qara Dəniz söyləməyə başladım. Amma şöyle deyəlim, yıllar öncə söylədiyimdə çırpınırdın Qara Dənizi maalesef ki, bir çox yerlərdə bu əsərin anonim yazılması, Əhməd Cavadın bir çox yerlərdə isminin keçməməsi, bəstəkarımız Üzeyir bəyin bir çox yerlərdə isminin keçməməsi, Sarı Gəlin gibi bizim xalq mahnımız Sarı Gəlin gibi çırpınırdın Qara Dənizin də ermənilər tərəfindən kəndi adlarına çıxardıqları, sanki onların bəstəsidir və ayrıca da bu çırpınırdın Qara Dənizi alıb da sözlərini dəyişdirib kamança ilə ilgili yapmaları, həm bəstə onların, həm söz onların, həm kamança Azərbaycanlılara has olan, Azərbaycan türklərinin enstrümanı olan kamançanı da kəndi kamançaları gibi, yəni kəndi enstrümanları gibi göstərmələri də, yəni hepsi bərabər üst-üstə gəldi və sadəcə bir sənət insanı olaraq deyil də, bir vətəndaş olaraq, bir insan olaraq bəndə bunun bir mücadiləsini vermək lazım. Bunun insanlarda, yəni bizim bunun nə qədər dərin bir tarixi kökləri var, insanlarımız bunu bilsinlər, bir tarixə dalış yapsınlar, bunu öyrənsinlər deyə biraz daha mücadilə vermək lazım düşüncəsi oluşdu bəndə. Əhməd Cavadın haqqının yenilməməsi üçün, Üzeyir bəyin haqqının yenilməməsi üçün, nereden yarandı bu əsər, nasıl oldu, oluşdu, Əhməd Cavad kimdi, kim idi, nədən bunu qələmə aldı, Üzeyir bəy nasıl oldu, bunu bəstələdi. Bütün bunları insanlarımızın öyrənməsi üçün daha çox, böyle diyelim ki, bir misyon yükləndim
kəndimcə və şükürlər olsun Allaha ki, bugün insanlarımızın bu əsəri bir marş kimi əzbərə söyləmələri bütün Türk dünyasında, hətta bütün dünyada belə deyəlim, məni çox mutlu ediyor və mən çox məmnunam ki, bugün Əhməd Cavadın ruhu şaddır, Üzeyir bəyin ruhu şaddır və onların haqqı yerdə qalmadı. Yəni mənim üçün önəmli olan bu idi. Təbii mən bugün də səhnə aldığım yerlərdə bir çox yerdə hətta diyorlar ki, Azərinin şarkısı. Ben diyorum ki, öyle söyləməyin. Bu yanlış bir cümlə. Bir sanatçının şarkısı olamaz bu. Hər zaman söyləmək lazım. Bunun şairi bu şəxsdir, bəstəkarı da bu şəxsdir. Hər hansısa bir şarkıdan və ya bəstədən, böyük bir əsərdən söhbət gedirsə, hər zaman şairin və bəstəkarın haqqını vermək lazım, yeməmək lazım onların haqqını. Bu konuda əlbəttə ki, şükürlər olsun Allaha. Bugün düşünürəm, Əhməd Cavad da rahatdır, Üzeyir bəy də rahatdır. Tabii mən kendi adıma söyleyeyim ki, orada azacık biraz değişiklik yapmışdım əsərin sonunda. Onun da iznini almışdım ailədən. Əhməd Cavadın oğlundan, rəhmətlik Yılmaz bəydən Azərbaycan bayrağını Qarabağdan asacağız demişdik. O da bədahətən sahnədə söylədiyimdə böyle içimdən gəlmişdi. Yəni onu hər zaman söylədiyimdə bir dua niyyətinə söyləyirdim. Şükürlər olsun Allaha. Bunu biz yaşadıq, bunu biz gördük. Bugün Azərbaycanın şanlı bayrağı, bugün Türkün bayrağı artıq Qarabağda dalğalanır. Hətta Üzeyir bəyin, Əhməd Cavadın ayaq basdığı bizim dədə-baba yurdumuzda, Şuşamızda dalğalanır. Bir insan kimi, bir Türk kimi, bir Azərbaycan Türkü kimi məni bu çox mutlu edir. Ruhları şad olsun. Yəni bir insana, bir vətəndaşa, hələ bir sənət insanını bundan daha mutlu edəcək nə ola bilər həyatda? Mən bilmirəm. Yəni məni çox mutlu edir bu. Şükürlər olsun Allaha bugün bizim bayrağımız və biraz öncə qardaşlıqdan danışdıq. Bizim bu qardaşlığımızın belə deyəlim ki, dünyada örneği olmayan bir qardaşlıqdır bu ki, mən Şuşaya getdiyimdə də, Qarabağa ayaq bastığımda da Cumhurbaşqanımızla bərabər bu bayraqların yan-yana dalğalanması da ayrıca bunun bir nişanəsi idi. Mən çox xoşbəxt oldum bayraqlarımızı yan-yana görməkdən. Düşünürəm ki, bundan sonra da istər Azərbaycan Türkiyə bir örnek olacaq bütün Türk dünyasına. İnşallah Zəngəzur koridorundan bayraqlarımız yan-yana dalğalandığında, o koridordan böyle bir ipək yolu açıldığında da Türk dünyasına, Turan ellərinə bir insan kimi, vətəndaş kimi biz hər birimiz xoşbəxt olacağıq. Bu bizim gələcək nəsillərimiz üçün çox önəmlidir. Biz ufqun ötəsinə baxan insanlarıq. Bugündən yaşamırıq, biz gələcəklə yaşayan insanlarıq. Bizim üçün önəmlisi nədir? Qızıl əlmaya olan yoldur, Turana olan yoldur. Türkün ədalətinin dünyaya yayılmasıdır. İnşallah da Türkün ədaləti də o yoldan keçəcək deyə düşünürəm, Qarabağdan keçəcək. Azərbaycanın şanlı bayrağı, bugün Türkün bayrağı artıq Qarabağda dalğalanır. Hətta Üzeyir bəyin, Əhməd Cavadın ayaq basdığı bizim dədə-baba yurdumuzda, Şuşamızda dalğalanır.